Təzələr bilməz, amma köhnələr bilər. Amma gəlin bir təzələr də bilsinlər də ki, Bakıda belə yerlər var. Bax görürsünüz, arxa tərəfdə keçmiş Lenin adına muzey. Düz burayla üzbəüz. Baxın. Bax girirsiniz buradan içəri. Gedirsiniz düppədüz. Demək bu qardaş Bakının gözəlliyini göstərir. Maşallah, memarlıq abidələri, keçmiş qədimi binalarımız ürək açandır. Yəni Bakımız çox gözəldir. Bakı mən heç ara dəyişmərəm. Amma qaldı ki, qardaş, bax sənin o sözündən mən razıyam. Bəli, elə gəlmələr var ki, baxmayaraq ki, mən 40 ildir Bakıdayam, heç onlar qədər mən şəhəri gəzməmişəm. Heç bugünkü gün Bakı o qədər dəyişib ki, mən harasa getsəm bəlkə də yolu səhv salaram. Yəni bu da gəzərsən, görərsən məsələsidir. Amma qardaş, məsələ odur ki, bu söhbətlər nə vaxt qutaracaq? Bakı rayon söhbətləri nə vaxt qutaracaq? İndi 5-10 dənə, lap deyə 50 dənə, 100 dənə hansısa özünü idarə elə bilməyən insanlar Bakıya gəlirsə, özlərini apara bilmirlərsə, bura adaptasiya hələ ola bilmirlərsə, danışıq, etika, hərəkətlərini bilmirlərsə, o demək deyil rayonlular, gəlmələr Bakını korlayıb. Yəni bu söhbətləri qutarın. Hər yerdə pisi yaxşısı var. Bakı var ki, Bakılı var ki, gedir rayona, orada nə cür hərəkət eləyəcəyini bilmir. Yəni rayon cəmaatının mühitinə öyrəşənmir. Ona bir müddət lazımdır ki, o rayon aurasını götürsün. Yəni bu adaptasiya məsələləridir. İnsan var Azərbaycan Bakının göbəyində yaşayır, amma gedir məsəl üçün Londonda, Fransada bilmir orada necə eləyəcək. Yəni ki, Bakılı demək o demək deyil ki, hər şeydən informasiyan olsun, hər bir şey etikan yüksək olsun, nə bilim düşüncən, savadın, hər şey yüksək olsun. Bəli, buradan Bakılıları salamlayıram. Bakı əhlinə böyük hörmətim var. Bir rayonlu kimi deyirəm. Mən özüm də 84-cü ildən Bakıdayam. Bir qaldı memarlığa qardaşım. Yəni məsələ nədir? Məsələ odur ki, memarlıq dediyin məsələlərə qalanda uzağa getmə. Memar Əcəmi özü gör haralı olub. Hansı ki, onun nə qədər xatirələri var Bakı şəhərində. O Naxçıvandan gəlmə bir memar olub. Mən öz evimdən sənə misal çəkirəm, qardaşım. Mənim atam 40 ilin inşaatçısı olub. Mən sənə sübutla hamısını başa sala bilərəm, göstərə də bilərəm. 66-cı ildən atam gəlib Bakıya. Burada təhsil alıb, 2 universitet qutarıb. Birini gecə, birini gündüz. Bu insan gəlib burada memarlıqla məşğul olub. Köhnə Qaqarin mostu, körpüsü, Cavanşir körpüsü, hansı ki uçurtdular. Nəsə sözüm onda yox. Onun ətrafında olan köhnə binaların inşaatçısı atamdır. Liderin yanında Gilan inşaatın tikdiyi binaların inşaatçısı atamdır. Sonra Qobu tərəfdəki binaların hansı ki inşaatçısı atamdır. Yəni tək bir atamın Gədəbəyli balasının Gədəbəydən gəlib bu Bakı şəhərində onun əl izləri var, onun xatirələri, onun tikdiyi binalar var. Təbii ki, inşaatçı da öz maliyyəsindən yox, sadəcə şirkətin və yaxud da digər bir rəhbərliyin, tapşırığı ilə tikilmiş binalardır. Dediyim odur ki, qardaşım, bu rayon Bakı söhbətini yığışdıraq. Bakılı, bugünkü gün Azərbaycanda 44 gün müharibədə Bakılı demədi ki, Qarabağ nəyimə lazımdır, getdi şəhid oldu. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də şəfa versin. Rayonlu demədi, Gədəbəyli, nə bilim Ucarlı, digər Gəncəli demədi ki, Qarabağ nəyimə lazımdır. Hamı getdi Qarabağ uğrunda, torpaq uğrunda döyüşdü və şəhid oldu, veteran oldu, nə bilim qazi oldu. Ona görə sizdən xahiş edirəm, dönə-dönə, ümumiyyətcə qobudcasına demirəm. Bu rayon, bölgə söhbətlərini yığışdırın. Hamımız Azərbaycanlıyıq. Bir gün məsəl üçün sən Bakılısan, gedərsən, cavan oğlansan, bilmirəm, ailəlisənsə balan gedər, hansısa bir rayonunu alar. Və yaxud da özün subaysan, gedərsən bir rayonunu sevərsən, eşqə düşərsən, alarsan, qohum olarsınız. Və yaxud da məsəl üçün bir rayonunu gedər, Bakılı qız alar. Yəni bizim Bakı ilə rayonlu olsaq da, bizim Bakı ilə simsarlığımız var, bizim Bakılarla qohumluğumuz var. Yəni bu o demək deyil ki, mən rayonluyam, Bakılıya heç bir əlaqə saxlaya bilmərəm Bakılı ilə. Məsəl üçün qohumçuluq və yaxud da digər. Allah yaxşı insanlarımızı qorusun, düşüncəli insanlarımızı qorusun. Bu söhbətləri yığışdıraq, xahiş edirəm. Bakılı, Şəkili bölgələrə bölməyək, xahiş edirəm. Allah Azərbaycanı qorusun. Azərbaycanda olan yaxşı insanları qorusun. Bugünkü gün biz bir olmalıyıq və Azərbaycanı qorumalıyıq, xalqımıza dəyər verməliyik və bu dövlət üçün, bu xalq üçün, bu bütöv Azərbaycan uğrunda canımızı verməliyik. Allah xalqımızı qorusun, dövlətimizi qorusun.